Vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Gözəl bir həyətə təqdim edəcəm sizlərə. Qurtuluş 93 kompleksinə yaxın bir yerdədir. Stadionlar tərəfdə. Geniş, böyük kvadratı olan üç otaqdır. Həyətinə daxil olmuşuq. Eviniz görünüşünü görürsünüz. Təmiri yenidir, təmirdən sonra yaşayış olmuyor. Ev yerdən kürsülüdür. Maşın rahat şəkildə keçəcək. Tikilişinə tam zəmanətlə deyə bilərəm ki, çox keyfiyyətlə tikilib. Sənədlərimiz var, çıxarışımız var. Həyətində gördüyünüz kimi maşın rahat şəkildə keçə biləcək və evin yanına da keçməyə yeri var. Qaz, su, işıq var, kanalizasiya var, mərkəzidir və bütün kommunallar da sayağa açılaşıbdır. O isə də kombi üçün yer nəzərdə tutulub və gördüyünüz kimi yağış suları üçün gedən su turbaları da kanalizasiya qoşulub. Tam et daşları, keyfiyyət daşları düzülüb, pləkəndə ağlay daşlarına üzlənib. Olmayanlar qismən gözəl bir evdə nağd satılır. Evimizin qiyməti irəliləyən dəqiqələrdə deyiləcək. Evin dəhliz hissəsində hal-hazırda. Burada bizdə döşəmə laminatdır. Bizdə burada sol tərəfdə böyük bir qonaq otağımız var. Tam geniş, şıxlı qonaq otağıdır. Gördüyünüz kimi taban hissəsində də spotlar yığılıb. Tam səliqəli təmirləndir. Evin için kvadratı 80 kvadrata yaxındır. Burada kombi xəttidir. Ev yenidir, bu qaydada satılır. Alıcı yerində endirim olacaq, nağd satılır. Ev tam cüt daşla tikilib. Yəni tək daş hissəsi yoxdur, nə də kərpiçlə tikilməyib. Evin gözəl böyük bir mətbəximiz var burada. Sözün həqiqi mənası qəşəng, gözəl mətbəxtdir. Mebel hissəsi buradadır, kanalizasiya xətti qoşulub, aspirator üçün cərəyan xətti atılıb. Yəni tam geniş bu hissəsi dolusluğu oturmağa yer də qalacaq. Və keçim sizlərə yataq otaqlarını bir-bir göstərim. Birinci yataq otağıdır. Ev ümumi 3 otaqdır və qanunun da 3 otaqdır. Döşəmə burada da laminatdır. Divar kağızlar səliqəli seçilib. Tam təmir. Hər şey göz qabağında. Kombi xətti bu hissədə tam hazır. Və keçirəm sizlərə evin sonuncu yataq otağını göstərəcəm və hamam otağını göstərəcəm. Bu da evimizin, bu həyət evinin sonuncu yataq otağıdır. Evin start qiyməti 47 min manatdır. Alıcıya yenə idarə təşkilatçının bir yerində sahibi tərəfindən endirim olacaq. Sənədlər və qaydasında da birbaşa notarial və qalıq satıq olacaq. Yəni çıxarışdı həyət evidir, yəni kupçalı həyət evidir. Sonra qədər təşəkkür edirəm, qiymət bir də təşkilatçı edeyim. İşin qiymət, start qiyməti 47 min manatdır. Sizə Masazır qəsəbəsində Qurtuluş 93 kompleksinə yaxın bir yerdə 3 otaqlı, sənədli, tam təmirli həyət evi təqdim edədim. Sonra qədər təşəkkür edirəm.